Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün noyabrın 5-də Milli Məclis Azərbaycan Prezidenti tərəfindən irəli sürülmüş təşəbbüs əsasında Azərbaycanın Konstitusiyasının 95-ci maddəsinin 1-ci hissəsinin 19-cu bəndini rəhbər tutaraq 8 noyabr zəfər günü münasibəti ilə amnistiyanın elan edilməsi barədə qanun layihəsini müzakirəyə çıxarıb. Müzakirəyə çıxarılan qanun layihəsi təsdiqlənib. Bu qərar onun təsiri altına düşən hər bir şəxs barəsində ayrı-ayrılıqda tətbiq edilir. Cəza çəkmə müəssisələri, tətqiqat və ya ibtidai istintaq orqanları bu qərar qüvvəyə mindiyi gündən 4 ay müddətinə amnistiyanın tətbiqini təmin etməlidir. Qərar qəbul edilən gündən qüvvəyə minir. KİVDF-nin keçmiş direktoru Vüqar Səfərlinin növbəti məhkəmə prosesi keçirilib. Noyabrın 4-də keçirilən məhkəmə prosesində Portus MMC-nin keçmiş direktoru Nadir Məmmədov da dindirilib. O, təmir tikinti zamanı binada olan nöqsanlar barədə məlumat verib. O deyib ki, təmir zamanı bahalı avadanlıqlar əvəzinə keyfiyyətsiz materiallardan istifadə olunub. Məsələn, yerlərə parketin vurulması nəzərdə tutulsa da laminatlar vurulub. Təmir zamanı brend malların istifadəsi nəzərdə tutulsa da Çin istehsalı mallardan istifadə olunub. Pəncərə atlıqları plastiklərdən olub. Divarlara parça aboy qiymətinə adi aboylar vurulub. Nadir Məmmədov deyib ki, belə olduğu halda o, Vüqar Səfərliyə etirazını bildirib. Cavabında isə Vüqar Səfərli ona deyib ki, binada görülən bütün işlərə Əli Həsanov nəzarət edir. Məhkəmə prosesində məlum olub ki, ittihamda 3 binadan ikisində 16 milyon 920 min manat mənimsəməyə yol verilməsindən söhbət gedir. Binəqəti qəsəbə bələdiyyəsinin sabiq sədri Aytac Əliyeva və onun bacısı İlknur Əliyeva həbs olunublar. Məlumata görə onlar birgə qızıl alveri ilə məşğul olublar və bir neçə nəfərə qarşı dələduzluq ediblər. Daxili İşlər Nazirliyi Binəqədi rayon bələdiyyəsinin keçmiş sədri Aytac Əliyevanın həbsinə münasibət bildirərək deyib ki, hər iki bacı birgə qızıl alveri məqsədi ilə iki vətəndaşa qarşı dələduzluq edib. Onlardan birindən 200 min, digərindən isə 189 min manat pulu dələduzluq yolu ilə ələ keçirib. Eyni zamanda Aytac Əliyeva Binəqədi rayon bələdiyyəsinin adından torpaq sahəsi ayrılmasına dair saxta sənədlər düzəldərək satıb. Faktla bağlı Bakı Şəhər Baş Polis İdarəsinin İstintaq və Tətqiqat İdarəsində başlanan cinayət işi üzrə Aytac Əliyevaya Cinayət Məcəlləsinin 178.3.2-ci və 320.1-ci, bacısına isə 178.2-ci maddələri ilə cinayət işi açılıb. İstintaq hərəkətləri davam etdirilir. Azər Xalçı ASC-nin idarə heyətinin sabiq sədri Vidadi Muradov vəfat edib. Bu barədə Ağır Cinayətlər Məhkəməsində məlumat verilib. Məlumata görə Muradov noyabrın 4-ü gecə saatlarında dünyasını dəyişib. Xatırladaq ki, Vidadi Muradov onkoloji xəstə olduğu üçün müalicəyə ehtiyacı nəzərə alınaraq Bakı Ağır Cinayətlər Məhkəməsinin hazırlıq iclasında barəsində həbs qətimkan tədbiri polisin nəzarəti altına vermə qətimkan tədbirinə dəyişdirilib və o azadlığa buraxılmışdı. Noyabrın 12-sində Bakıda Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin dəstəyi ilə mədəni inkişaf strategiyalarının hazırlanması üçün 30 min avro qrant alacaq 3 seçilmiş şəhərin elan edilməsi məqsədilə mükafatlandırma mərasimi təşkil olunacaq. Turanın verdiyi məlumata görə qrant müraciətləri üçün müsahibə 2021-ci il may ayında başlayıb. O, Avropa mədəniyyət paytaxtlarının yanaşmasına uyğun olaraq qeyri-paytaxt şəhər və rayonlara mədəni inkişaf strategiyaları
oyunlarına hazırlanmaq və həyata keçirmək üçün dəstək olmaq məqsədi daşıyır. Ümumilikdə müsabiqədə Şərq tərəfdaşlığının 5 ölkəsindən 70 şəhər iştirak edib. Təqdim olunan müraciətlər qiymətləndirildikdən sonra Azərbaycanın Şəki, Xırdalan və Lənkəran şəhərləri seçilib. Seçilmiş şəhərlər mədəni inkişaf strategiyalarını hazırlamaq üçün 30 min avroya qədər qrant alacaq. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin səfiri Peter Mikhailko seçilmiş şəhərlərin icra başçılarına rəsmi olaraq qrant sertifikatlarını təqdim edəcək. Və sonda noyabrın 6-sına gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacağı gözlənilir. Əsasən yağmursuz keçəcək, mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 12-15 dərəcə isti. Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə çiskinli hava gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 14-18 dərəcə isti, dağlarda gecə 2-7, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.